Salam Günas TV-nin daimi ve değerli izleyicileri. Güney Kuzey Azerbaycan'da, bütün Azerbaycan'da ve dünyanın dört bir yanında yaşayan soydaşlarımız. Her vaxtınız xeyir olsun. Dostlarla Birgə programında yeni verilişiyle evlerinize qonağıq. Bugün iki birbirinden güzel kızımız studiyamızdadır. Xalça açıdılar. Mən onları size təqdim eləmək istəyirəm. Cəmilə Cəllova ve Süreyya Əmiraslanlı. Hoş gelmişsiniz. Necəsiniz? Yaxşı. Enerjiniz geldi, yaxşısınız. Biraz sərbəst olsanız daha yaxşı olacaq. Özünüzü təqdim edin, zəhmət olmasa bir-bir. Birinci başla. Mən Əmiraslan Süreyya, 22 yaşım var. 2019-cu ildə Azərbaycan Dövlət Rəssamlıq Akademiyasına qəbul olmuşam, Dekorativ Tədbiqi Sənət Fakültəsinə. 2020-ci ildə artıq sabah qrupları bədii xalça ixtisası üzrə davam eləmişəm təhsilimi. Bu ildə bitirmişəm bədii xalçaçılığı. Xalçaçı rəssamam, bəli. Tamam, siz tanıyın Cəmilə xanım. Adım Cəlilova Cəmilədir, 21 yaşım Akademiya var. Akademiya məzunusunuz siz də. Eyni bir zamanda oxumusunuz. Bəli, bir qrup yoldaşı. Eyni. O psixoloqların yanına gedəndə ümumiyyətcə enirlər adamın uşaqlığına. Həm travmanı araşdırmaq üçün, həm o xoşbəxtçiliyi araşdırmaq üçün. Biz də sizin enerji uşaqlığınıza, yəni bu xalçaçılığa, ümumiyyətlə rəssamlığa sizin marağınız nə zaman yarandı, nə zaman bunu hiss elədiniz ki, mən bu sahədə marağım bunadır daha doğrusu? Mən özümü tanıyandan, yəni uşaq olandan, 3-4 yaşım olandan rəssimə marağım oldu. Yəni özüm üçün çəkmişəm də bütün günü. Həm də yəni atamdan, anamdan keçmədi də demək olar. Çünki onların da yəni, əl qabiliyyəti var, çəkmə bacarıqları. Yəni, belə uşaqdan olub həvəsim, həmişə istəmişəm bu işlə məşğul olmaq. Daha çox düzdür, uşaqlıq arzum modelyer dizayner olmaq olub, yəni o sahədə davam eləmək istəyirdim. Amma yəni, böyüdükcə biraz dəyişdi fikirlərim. Yenə də yəni, təməlim oradan qoyulub, istəyim uşaqlıqdan olub rəsmə. Düzdür, haradasa 10-cu sinifə qədər düşünmürdüm rəssam akademiyası vermək, çünki ailəmdə istəmirdim. Daha doğrusu anam istəmirdi, həkim olmamı istəyirdi. Aha, duman başqa sahədə. Ona görə biraz qarışıqlığı idi o barədə. Sadəcə 10-cu sinifə çatanda hiss edim ki, olmurdu. Yəni, başqa yerə gedə bilmərəm. Ona görə qərar verdim ki, elə rəssamlıqla davam edəcəm. Bu fakültəyə də yəni, demək olar təsadüfi gəlib düşmüşəm. Yəni, sadəcə yəni, orada oxuyan tanışlarım var idi, onlarla danışdım. Belə gördüm ki, maraqlıdır, çox fərqlidir. Orada yəni, keramika var, xalçaçılıqdır, qabilindir. Mən yəni, yeni bir şey gəldi, istədim ki, orada özümü yoxlayım. Yəni, ona görə belə getdi. Yəni, ora verdim, qəbul oldum. Elə də davam edədim. Yəni. Yaxşı, o 4 ildə xoşbəxt olduq mu? Çətin anlar olmuşdu. Yəni, elə vaxtlar olurdu ki, yəni düşünürüm, mən niyə bura vermişəm, mən burada nə işim var, mən nə edəcəm. Yəni, çətinliklər olanda. Çətinə düşəndə hər kəsin o problemidir ki, niyə buna gəldim mən? Ha, yəni, bəzən peşman olurdum, düşünürüm ki, yəqin bu məni deyil. Sonra yenidən nəsə alınırdı, davam edirdim. Yəni, olub, enişdi, yoxuşdu olub da biraz. Amma ümumi götürəndə, yəni, xoşbaxt olub. Dördümüz çox maraqlı keçib bizim. Siz tanıyaq belə? Mən də balaca vaxtdan rəsmə marağım var idi, həmişə rəsm çəkirdim və bilirdim ki, nə olsa da rəsmə aid bir fakültəyə qəbul olmaq istəyirəm. Balaca vaxtdan da kəndə gedəndə, yayda gördüm, xalalarım var idi, onlar toxuculuq sayəsində toxuyurdular, toxucu idilər. Onlardan belə gördüm, amma bilməzdim ki, yəni, toxuculuq sənətinə maraqlanıram gələcəkdə. Məktəb vaxtlarında 10-11-ci siniflərdə sadəcə olaraq bizim qədim xalçalara baxırdım, maraqlı olurdu. Sonra akademiyaya qəbul olandan sonra uşa birinci kursu bitirəndə ixtisas seçimində düşündüm ki, hamısından daha mənə uyğun olan xalçaçılıq sənətidir. Çünki mənim üçün naxışlar çox maraqlı idi. Onları mən çoxlu naxışlar çəkirdim. Naxışların strukturu ilə maraqlanırdım. Belə. O xananı qurmaq. Ümumiyyətlə, yəni, xalça çox çətin və səbir tələb edən bir sahədir, yəni, rəssamlıqda. Yəni, bunu qoyum kənara. Nə yaxşı o rəssamlığın içərisində, o akademiyanın içərisində? Siz gedəndən sonra mı fakültəni seçdiniz, dəyişdiniz? Məsələn, tibdə necədir? Bir il oxursan, üç il oxursan, sonra artıq ixtisasını seçirsən də, səhv eləmirəmsə. Bizdə bir il, biz elə bir dekorativ tədbiq sənəti qəbul olduq. Orada da bir neçə ixtisaslar var, dedim kimi.
keramikadır, xalçadır, qabilendir, şüşədir, metaldır. Yəni bir il biz oxuyuruq, ümumi onlar haqqında dərslər keçirik, hamısından nələr söylədilər. Bir ilin sonunda artıq ikinci kursa keçəndə ixtisas seçim eləməliyik ki, hansı ilə davam eləmək istəyirik. Biz də orada xalçaçılığı seçmək səbəbimiz ona görə oldu ki, həm yəni gəlməmişdən əvvəl artıq o maraq yaranmışdı bizdə, ikimizdə də. Biz məktəbdə də bir yerdə oxumuşuq. Yəni o 10-cu 11-ci ikimizdə də o yaranmışdı. Fayq etmədən xalçalarına baxırdıq. O yeniliklər bizə belə maraqlı gəlirdi. Ona görə də biz gəldik akademiyada ama bizə birinci kursda bizə dərs deyirdi Arnami tarixi Məhəmməd Hüseyn Hüseynov müəllimimiz. Həm də rəhbərimiz olub. Yəni o bizdə yaratdı o maraq daha çox. Yəni, görürdü nə qədər danışıb tarixindən, çox zəngin idi də bu sənət. Məhəmməd Hüseyn müəllim də hər şey çox yaxşı bilir, yəni sənətkarıdır da bu işin. Yəni, o bizə danışırdı, başa salırdı, çəkirdi, ornamentləri öyrənirdi. Bizə maraqlı gəldi, ona görə yeni sonunda da qərar verdik ki, biz ora istəyirik, sırf da Məhəmməd Hüseyn müəllimin yanına istəyirik də, onun tələbəsi olmaq istəyirik. Bəxtimiz də gətirdi, elə onun tələbəsi oldu. Ən böyük təkan verən, ən böyük dəstəkçiniz oldu o zaman müəlliminiz demək ki. Xalçalarda ümumiyyətcə heç bir xalça boşuna toxunmur da. Yəni o naxışların hamısının biri bir mesaj olaraq verilir də. Yəni siz hansı belə deyim, hansısa xalçaçıdan ilhamlanmısınız mı o dönəmdə ki, mən falan kəs kimi olmaq istəyərəm deyə? Əlbəttə ki, xalçaların həqiqətən də mənası olur. Hamısının bəzi xalçaçılar var ki, ya hansısa bir mifik istoriyanı götürürlər, ona aid edirlər ya da nə nəsə ilhamlanıb. Yəni, xalçada hər qoyulan naxışın mənası var və elə bir ki, məsəl üçün bir dənə heyvan götürür, onu stilizə edirik, o dərəcədə stilizə edirik ki, adi adamlar onu başa düşə bilmir. Amma sadəcə xalçanı bilən adamlar, xalça dili deyilən bir şey var, onu bilən adamlar xalçaya baxdıqca o tarixi, onu başa düşə bilir. Xalçada rənglər ki var, sapları ki rəngli, onların hərəsinin özün, hər rəngini alırsınız, yoxsa özünüz onu boya bilirsiniz? Bizdə o bir çünki akademi... o bir texnikadır bildiyim qədər. Akademiyada hazır verirlər, bizə ipləri düzdür, amma sabah qruplarına aid bir dərs var ki, harada ki bizə öyrədiblər parçaları və ipləri rənglənməyə təbii üsullarla. Yəni, indigo rəngləri alırdıq, kaşinildən rəng alırdıq. Fərqli bitkilərdən rəng alırdıq, soğan qabığından, avokadodan gözəl rənglər alırdıq. Yəni, hamısını eləmişik, öz göz qabağımızda görmüşük ki, necə alınır. Öyrədib görmüşük. Düz, çox çətin prosesdir. Yəni, onun üçün çox resurs lazımdır, yer lazımdır. Ona görə biz daha çox hazırdan istifadə eləmişik də, bütün bölgədə bizə veriblər. Amma yəni, onu bizə öyrədiblər ki, gələcəkdə özümüz istəsək, bunu yoxlayıb, əldə eləyə bilərik istədiyimiz kimi. Məncə də təbii iplər daha gözəl görsənir və hamısı da hər dəfə də eyni-eyni rəng ala bilmirik. Fərqlər kəsini çəkirsən də. O da amansində maraqlıdır ki, yəni hər rəng individual olur. Məncə təbii daha gözəldir. Hər bölgəmizin özünə xas dediyim kimi naxışları var, özünə xas onun üzərində mesajları var. Ən çox bəyəndiyiniz bölgənin xalçası haradır? Və nəyə görə onlar ayırt edilir? Cinsinə görəmi, yoxsa sadəcə naxışlarına görəmi? Biz naxış, nəbat həndəsi naxışlara görə seçilir, rənglərinə görə seçilir, ölçülərini. Məsələn, Qarabağ xalçaları daha yekə olur, uzun olur, ona görə seçilirlər. Yəqin ki, o zaman evlərin böyük olmasından qaynaqlanır da, yəni böyük olmaq. Ola bilər, yəni bir çox şeylərə görə seçilə bilir. Amma daha çox rənglə fərqlənir. Rənglə. Məsəl üçün, Quba-Qusar ərazilərində daha şox rənglər olur. Həm də orada daha çox heyvan elementləridir, sonra gül çiçəkdir, belə elementlər daha çox istifadə olunur. Məsələn, Bakı xalçaları daha belə monoton rənglərdədir, daha qəhvəyidir, oxradır, bu rənglərdədir. Yəni, o cür, Bakı xalçalarını o cür bilmək olur. Qarabağ xalçalarında ədətən də tünd rənglər olur. Göydür, qırmızıdır. Qırmızı rəng daha çox istifadə olunur. Göy dediyimiz sürməyi rəngdir, onun daha çox istifadə olunur. Tünd göydə. Bəli, tünd göy. Bu fakültəni oxudunuz, məzunda olmuşuz. Bu sahədə ilərləmək üçün, yəni gələcəkdən hansısa bir nailiyyətlər əldə eləmək üçün, sizcə kifayətdirmi bakalavr dərəcəsi? Yoxsa elmi dərəcəni biraz daha artıraraq mı bunun üzərinə nələrsə qoyacaqsınız təməllər? Və ya bu işin xaricdə təhsili varmı?
bu işin xaricdə belə deyək, yəni bunu bizim biz müəllimimizlə də həmişə danışmışıq. Xaricdə var düzdür. Yəni xalçaçılıq İranda da var, Türkiyədə də var. Başqa ölkələrdə də gedib tapmaq olar, amma ki Azərbaycanda kimi deyil. Yəni hara getsək də Azərbaycandakı qədər zəngin məlumat ala bilmərik o xalçaçılıq barədə. Ona görə ən yaxşısı burdadır. Burada araşdırıb burada öyrənmək daha yaxşıdır. Biz də 4 il düzdür, yəni 4 il oxumuşuq. 4 il deyəndə ki 3 ilin ancaq sırf xalçaçılıqla məşğul olmuşuq. Yəni o bəs eləmir. Çox yəni dərin bir sənətdir, çox zəngindir. Yəni o 3 il ərzində biz o qədər praktika yığmağımız, o qədər bilik toplamamız mümkün deyildi. Yəni biz hələ ki bunu davam etməliyik. Yəni magistrdə oxumalıyıq. Yəni oxumağımız daha yaxşıdır. İstəsək ki daha da təkmilləşək bu sənətdə. Və durmadan araşdırma aparmaq lazımdır, öyrənmək lazımdır. Bu xalçaları nədir, nədir, naxışlar nədir, hamısını. Yəni yoxsa bu getmir. Sizə sadəcə rəssam xalçaçı deyil də rəssam da demək olar mı? Yəni onun yanı sıra. Sonuçta 4 il o akademiyanı oxumusunuz. Yoxsa sadəcə xalçaçılıq üzrə mi mütəxəssisləşmisiniz? Yox, biz həm xalçaçı rəssam kimi gedir diplomumuz. Çünki bizə həm orada rəsm çəkməyi də öyrədirlər, rəngkarlıq, rəsm həm də ornamentlər üzrə mütəxəssis kimi gedirik. Çünki daha çox xalçaların ornamentlərini öyrənirdik. Amma yəni rəssimdir, rəngkarlıqda məşğul olmuş. Rəngkarlığın başqa növlərində keçmişdir. Dekorativ rəngkarlıq olsun. Yəni başqa rəngkarlıqda rəssimdə texnikaları bizə müəllimlər öyrədiblər. Düz, yəni o sahə üzrə biz professional deyilik. Sadəcə yəni öyrədiblər bilirik. Yəni bu işlə də məşğul ola bilirik. Yəni sırf ancaq xalça ilə məşğul deyilik. Ondan əlavə də biz sabah qruplarıyıq deyə. Bizdə sabah qruplarının bu nə deməkdir? Bunu bir aça bilərik. Sabah qrupları nə deməkdir? Sabah qrupları, yəni 2014-cü ildə yaradılmış bir qurumdur ki, orada hər bir universitetdən, dövlət hər bir universitetdən imtahan nəzdində xüsusi bacarıqlı tələbələri topluyorlar. Yəni imtahan veririk, o imtahanı keçiriksə, xüsusi qruplar yaradılır, sabah qrupları. Onlara daha intensiv dərs keçirilir. Bir çox universitetlərdə yəni o dərslər xarici dildə olur, daha çox ingilis dilində keçirilir. Bizə düzdür elə deyil akademiyada, amma ingilis müəllimləri. İngilis bizdə xarici müəllimlərdir məsələn. Yəni dərsdə ingilis olması müəllimlərimiz xaricidir sabah qruplarında. Bizə yəni yeniliklər öyrədirlər. Hər bir universitetdə hər bir ixtisasa görə fərqlidir dərsləri, o həmin o yeniliklər fərqlidir. Bizdə də məsələn xarici müəllimlər gəlirdi. Bizə o boyamaq olsun, ipləri, sapları boyamaq olsun, həndəsi struklardır, marketridir, o taxtadan keramikadır. Birləşdirmək, keramikadır. Hamısını bizə az-az da olsa öyrətmişdilər. Yəni onu da demək istəyirəm ki, biz yəni keramik qablar üzərində naxışlar çəkmişik, rəngləməyi öyrənmişik. Yəni bizə sırf xalçaçılıq deyildi, hər şeydən biraz bizə bu 4 il ərzində öyrədiblər. Ki nəyi necə eləyə bilərik? Əsas xalçaçılıqdır və həm də ki biz çalışırıq ki, xalça sənətində nəsə bir yeniliklər qataq, yeni ornamentlər yaradaq. Məhsin müəllimimiz də bizə bu cəhətdən kömək eləyir, dəstək olur. Yeni kompozisiyalar yaratmaq istəyirik bəli. Bizim diplom işlərimiz məsələn, hamısı demək olar bütün qrupda yeni kompozisiyalar idi. Yəni fərqli idilər. Biz özümüz bir yenilik qatmağa çalışdıq. Məsələn, Cəmilənin diplom işi Ayasofya həsr olunub, Ayasofya məscidindən ilhamlanıb, yəni məscidi stiliz eləyib, istifadə eləyib işində, onu görmək olar. Mən çalışmışam ki, nəinki Azərbaycan naxışlarından istifadə eləyim. Mən xoşduram, belə eləyim ki, o bir ölkələrin naxışlarını da qatım. Məsəl üçün, Bizans naxışları. Mədəniyyətləri bir yerdə qarışdırmaq. Mənim diplom işimdə də qatmışam, çoxlu ornamentlərdən də istifadə eləmişəm, bulud ornamenti, quşlardan istifadə eləmişəm. Yəni, hamısını bir yerə yığmağa xoşdurum və həm yeni ornamentlər yaratmaq, həm də ki, köhnə, qədim naxışlardan ilhamlanaraq onlara oxşar bir şeylər eləməyə çalışır. Onları qoruyaraq müasirləşdirməyə çalışmışlar, belə deyək. Biraz belə yumşaldaq da ortalığı. 4 illik tələbəli həyatınız olub Azərbaycanda. Necədir Azərbaycanda gənclər, tələbəli, sizin necə deyim, akademiyada olan gənclər və ya digər universitetdə olan Azərbaycan gəncliyi nə edir hal-hazırda, nə ilə məşğuldur?
Hal-hazırda məncə gənclər daha çox müasirliklə gedir, daha çox yeniliyə eləməyə çalışırlar. Yəni, mən fikir verirəm ki, bizim özümüzdə də elə var idi. Məsələn, biz çağırmışdılar, biznes kursunu biz getmişdik, sabah qruplar təşkil eləmişdik, start-uplarda. Yəni, tələbələrin hamısı nəsə bir, özləri nəsə bir işlərini yaratmaq istəyirlər, nəsə proqramlar yaratmaq istəyirlər. Yəni, baxmayaraq ki, fərqli bir fakültədə oxuyorlar, fərqli ixtisasdadırlar. Amma yenə də belə start-up yaratmaq istəyirlər, nəsə yeniliklər eləmək istəyirlər. Yəni, çox gənc elədilər. Yəni, çoxlar elədi. İnternetdə, bilməm, internetdə hansısa yeni şeylər öyrənirlər, tətbiq eləyirlər. Xaricə daha çox can atırlar, getsinlər orada da yeni şeylər öyrənsinlər, yeni bir təcrübə qazansınlar. Yəni, belədilər. Mən gördüklərim elədir. Yəni, hamısı yenilik yaratmaq istəyir. Öz bizneslərini qurmaq istəyirlər. Bizim akademiya özündə bu uşaqlar, yəni, öz işlərinlə məşğuldur, oxuya, nəsə keramika ilə məşğuldurlar. Xalçaçılar da özləri, biz özümüzə çalışırdıq. Elbii ki, bir-birindən öyrənirdik. Bizdə 4 ixtisas var idi dekorativ tədbiqi sənətdə. Keramika, şişə, metal. Hamımız gedirdik, baxırdıq uşaqlarla. Bizdə də biraz akademiyada fərqlidir. Fərqlidir ondadır ki, məsəl üçün, o biri universitetlərdə saat 9-dan 1-ə kimi ya da axşam sümeyinə olurlar, az qalır. Amma bizdə elə olurdu ki, akademiyada saat 9-dan gəlirdik, 6-ya kimi qalırdıq, işləyirdik. Yəni, çoxlu rəsimlər çəkirdik, hətta dərs qutarsa bilə biz otururduq, yəni işləyirdik üstündə. Yəni, sadəcə dərs zamanı ilə olmurdu da. Yəni, adamın özündən də asılıdır ki, özünü genişləndirsin, təzə bir şeylər öyrənsin. Yəni, bizim akademiyada olan uşaqlar hamısı çox kreativdirlər, çalışırlar ki, nəsə bir şeylər öyrənsin. Və bir-birinə öyrədirlər. Bir-birinə öyrədirlər. Kəramistə xalçaçılara, xalçaçılara kəramistə istifadə edirlər. Yəni, onlar bizdən naxış öyrənib gedib istifadə edirlər, biz də gedirik onlardan keramikanı öyrənir ki, necə qabı düzəldə bilərik. Yəni, belə... Həm açıq fikirli, həm də gələcəyə dolu-dolu yetişən bir gənclik vardır. O zaman belə ümidimiz artır da bu cürünü görəndə. Çünki hal-hazırda uşaqlar çoxdur. Bildiyim qədərində bir çox universitetlərdə müxtəlif dərnəklər var. Yəni, hər kəs bir şəkil, hər kəs deməyim, amma meyli çəkən, könlü istəyən mütləq şəkildə o dərnəklərə üzv olurlar, gedirlər. Yəni, o 4 illik həyatın boşa keçmədiyini görməkdən ötürü. Ümumiyyətlə, biz sabah qrupları hər il İncəsənət Festivalı keçirdir. İncəsənət Festivalında İncəsənətə məşğul olan uşaqların hamısı orada iştirak edilir. Biz də hər il orada olurduq, işlərimizi təqdim edirdik və masterclasslar keçirdirdik. Orada biz gördük ki, başqa uşaqlar, başqa universitetin uşaqları, iqtisad olsun, memarlıq olsun, hamısı gəlirdilər, nəsə öyrənməyə çalışdı. Orada biz də qızda qabilənə öyrədirdilər, keramikadan masterclasslar keçirdilər. Hamısı gəlib yoxluyurdular, rəsim çəkmək istəyirdilər. Yəni, baxmayaraq ki, başqa ixtisası seçiblər, onunla gedirlər. Hamısının bu incəsənətə marağı var. Yəni, öyrənmək istəyirlər, onlara belə maraqlı gəlir ki, bu nədir, necə eləyirlər, necə xalçıda oxuyurlar. Biz orada hamısının işləri təqdim edirdik, başa salırdıq. Gördük ki, hər kəsində maraq var. Yəni, təkcə uşaqların yox, böyüklərin də, yandan gələn insanların da hamısı gəlb yoxlamaq istəyirdilər. Biz millət olaraq, ümumiyyətcə, sənətə meyilli millətik. Yəni, bölgə-bölgə bir bölgəmizin səsi varsa, bir bölgəmizin şeirə yatqınlığı daha çoxdur. Bir bölgəmiz var ki, saz, yəni, orada 7-dən 70-ə deyirlər, hamısı o alətdə ifa eləyə bilirlər. Yəni, bacarıqlı millətik. Sənət sahəsində də lap dünyanın həsrətlə baxdığı ölkələrdən sayılırıq. Bu sənət biraz da genlə gəlir. Yəni, mən çox nadir rastlaram, yəni elə tez-tez rastladığım bir durum deyil ki, adamın ailəsi biri həkim olsun, biri məsələn deyirəm, hakim olsun, belə deyim, onların övladları gəlsin, müğənni olsun, səs ifaçısı olsun və ya hər hansı bir instrumanda ifa eləyə bilsin. Bu çox nadir hallarda baş verir, amma ümumilikdə baxırıq ki, genlə gəlir, nənəsi mi, babası mı, ailədə ata-anası mı bu sahənin içərisindədirsə, uşağı elə bil ki, qanla keçən bir prosesdə də bu sənətə meyilli. Sizdə varmı ailədə kimsə sırf bu işlə məşğul olan? Doğrudan da istedad qandan keçən bir şeydir məncə də. Məndə də, məsəl üçün, qardaşım gözəl rəsim çəkirdi. Düzdə, onunla maraqlanmırdı da, davam etdirmədi. Amma rəsimlərini gördüm, yəni qabiliyyəti var idi. Sonra atam, həm də ki, dediyim kimi, xalalarım və anam da toxuculuqla məşğul idi. Kənddə yaşayırdılar əvvəl. Məndə də, dediyim kimi, valideynlərimdə var rəsim qabiliyyəti, onlardan mənə keçirib.
atamın özündən. Bir də nənəm də xalçaçı olub, toxucu olub. Aha. Yəni o həm mən onun həm də adını daşıyıram, onun da adı Sürəy olub. Yəni o da bu işlə məşğul olub zamanında. Xalçalar, gözəl xalçalar toxuyub. Belə bizim evdə də var hələ də onun xalçaları, nümunələri. Yəni yəqin ki mənə də ondan keçib də o qanla gəlib mənə də keçib belə. Qanla gəlib, doğrudan. Yəni genlə gələr, istedad genlə gəlir. Həqiqətən ailədə mütləq vardır birisi. Ya xaladır, ya ikinci nəsil o tərəfə kimsə var. Azərbaycanda təhsil almasaydınız, yəni çünki hal-hazırda dünyada belə bir proses var ki, xaricdə təhsil və təcrübə toplamaq məqsədi ilə. O ki, yox ki, bizdə pisdir, gedim, haradasa öyrənim, gəlim. Yox, sadəcə təcrübə, hətta həyat təcrübəsi də bunun üzərinə gəlir xaricdə təhsil alan uşaqlarımızın. Heç düşünməmisinizmi xaricdə təhsil alıb? Hal-hazırda çünki o proses də çox rahatlaşıb əvvəlki kimi çətin etap deyil o. Yəni uşaqlıqdan əslində istəmişəm, həmişə istəmişəm ki, xaricə gedim, orada oxuyum. Yəni uşaq vaxtı da biraz arzuların fərqli olduğundan, yəni dizaynla, modelliyə məşğul olmaq istəyirdim deyə düşündüm ki, gedərəm xaricdən, İtaliyada, orada, burada. Daha o sahə daha genişdir, nəsə öyrənmək daha yaxşıdır. Bizdə biraz o elə də irəliləməyib. Ona görə yəni o cəhətdən düşünürəm, amma sonradan artıq bəzi şeylər dəyişdi, xalçaçılıqla davam elədiyimə görə xalçaçılığı sırf elə bizdə, Azərbaycanda dərindən öyrənmək istəyirəm. Amma xaricə də nə vaxtsa bəlkə başqa bir sahə üzrə yeni nələrsə öyrənmək üçün getməyi düşünürəm, istəyirəm. Yəni hələ də o arzum var, istəyirəm nə vaxtsa getmək. Düzdür, indi yaxın gələcəkdə olmasa da nə vaxtsa planlayıram. İnşallah. Çünki dil bilgiləriniz də var bildiyim qədərindən. Həm rus, həm ingilis dili. Rus bölməsini bitirməsiniz. Azərbaycan dili onsuz da var. İngilis dili. Siz bəs düşünürsünüzmü getməyi hər hansı bir yerə? Hə, balaca vaxtda mən də istirdim, amma sonradan alınmadı deyə. Həm də ki, mən də düşünürəm ki, xalça sənəti ən yaxşısı Azərbaycanda öyrənmək yaxşıdır. Amma gələcəkdə nə vaxtsa istəyərəm hansısa sahə üzrə gedim oxuyum, amma yenə də incəsənətlə bağlı başqa bir ölkədə oxusam. Amma yenə də oxusam da mən istəyirəm ki, qayıdım, burada nələrsə eləyim, buradakı indi gələcək nəsillərə nəsə bir şey qalsın. Yəni, öyrədəsiz. Məqsədim odur ki, həm xalça sənətini, həm də Azərbaycanın elbik incəsənətini qoruyub saxlamaqdır. Burada nələrsə yaratmaq, burada təzə bir şeylər etmək. Yəni, çünki yeniliklərə ehtiyac var da bizdə. Həm də biraz yəni gənc nəsildə biraz bəzən qəribə reaksiya verirlər xalçaçılığa da. Deyəndə hə xalçaçılıq. Nənə baba işidir də o belə baxır. Sən nə olacaqsan, sən nə işin olacaqsan, xalça toxuyacaqsan. Belə. Çünki bunun gəlirini hələ millət çox elə həzm eləyə bilmirik də ki, bu nə gəlir gətirir, çətinliyə baxmırıq da, biz gəliri düşünürük də, birinci növbədə olur. Həm də düz belə deyəndə xalça, belə şey, hə, xalçadır, amma çətindir, yəni xalçaçılıq toxuması olsun, tarix olsun, onu öyrənməkdir, yaratmaqdır, çətindir. Yəni biz layihələr yaradanda da bizə yəni asan olmayıb da, onu oturub düşünmək ki, mən bu naxışla bunu qoyum, bura necə yerləşdirim, burada bu boşluğu nə ilə doldurum, bu nə mənaya gələcək bu hamısı bir yerdə. Yəni, hər şeydə sırf elə yan-yana düzüb naxışları bir şey ortaya gətirmək olmur da. Yəni, ümumi bir kompozisiya yaratmaq lazımdır ki, orada hər şey bir-birini tamamlasın, məna cəhətdən, görünüş cəhətdən, yəni ağırlıq olmasın işdə ya da çox boş görsənməsin. Ona görə biraz çətindir də bu iş. Səbir tələb eləyən işdir bir də. Yəni, insanlar neçə saat durmadan o xananın arxasında oturmalısan və eskizə baxaraq eləyirsiniz də. Yəni, harada hazır. Biz damalı kağızda, köçürdük damalı kağıza işimizi. Sonra oradan hər bir dama bir ilmədir də, belə sayırıq. Sonra oradan baxa-baxa elə rənglər seçirik, ilməni atırıq. Səhv eləyəndə geri dönüşü var. Var, var. Çıxarda bilirik də. Onun üçün çox sakitləşdirir. Çox çağı da var. Aha, psixolojik tərəfi də var, rahatdır. Mən balaca vaxtdan xoşdurdum, nəsə muncuqla nəsə eləyim ya da qolbaqlar toxuyum, fençika deyilirdi. Ona görə dedim, bəlkə xalça da məndə alınar və doğrudan da alındı. Biz balaca-balaca xalçalar toxuyurduq akademiyada. Mən gəlirdim, həvəsim olmasa da, məsəl üçün pis olurdum əhvalım, gedirdim xalçanı toxuyurdum, yaxşılaşırdım, sakitləşirdim, yəni çox kömək eləyirdi. Adam fikrini dağıdı biraz. Həm də görürsən ki, ayda orada nəsə alınır və sən daha çox sevirəm. Naxışırda çıxdıqca çox belə adama
sevinç ya. Sevinç zəhmətimə dəyir. Gec baş gec gedir də. Eləyirsənsə görürsən, al nəsə getmir də bu iş qurtarmaq bilmir. Ondan sonra naxış çıxanda adam həvəslənir ki, qəşəng idi də, qəşəng görsən. Biz də karantin vaxtına düşdük ya. Birinci dəfə bizə toxumağı Allah rəhmət etsin. Zöhrə xanım öyrətmişdi xalq. Zöhrə Əliyeva. Xalq xalçaçısıydı. Toxucusudur bəli. Bəli. Yəni Zəhrə xanımın yanında biz öyrənmişik onu. İlk bizə o palas toxumağı bizə öyrətmişdi. İlk onun yanına getmişdi. O bizə baş salmışdı. Necə eləmək lazımdı, nə eləmək lazımdı, necə döymək lazımdı xalçanı. Sonradan da sonra bizim müəlliməmiz var, Dilarə xanım. O da bizi yani çox həvəsləndirirdi. Online keçirdi biz. Online də dərsimiz olurdu. Online balaca xanalar vermişlər. Bizim üçün belə balaca ramka deyirik biz ona. Taxta xanalar düzəltmişdilər. Əldə daşımalı. Yəni hamısını bizim üçün hazırlamışdı Dilarə xanım. Biz evdə onu online şəkildə toxuyurduq. Yəni müəllimlər də özləri həvəslə yanaşır deyə də uşaqlarda da həvəs yaranır və görürlər ki, uşaqda həvəs var, onda onlar da lap sevinirlər və kömək edirlər. Yəni nə istəsək. Bütün müəllimlərimiz həmişə özləri çox bizdən daha çox həvəsli olublar. İstəyirlər ki, biz eləyək. Yəni karantinə baxmayıblar, nəyə baxmayıblar. Onlayn şəkildə qoşulmuşuq bizə göstərmiş şəkil atmışıq, deyib hə burada bu səhv var, bunu belə elə. Hər şey bizə yəni baş sağlar. Olsun, Məhəmməd Həsənəmin də onlayn qoşulub ilk kompozisiyamız orada qurub onu göstərirdi ki, layihəmizi səhvləri başa salırdı. Yəni, indi baxanda qayıdıb o, məndə hələ də qalıb o eskizi. Açıb ona baxanda belə baxıram ki, bu nədir? Yəni, necə belə bir şey getirib müəllimin qabına qoymuşam ki, bu layihədir. Yəni, çox gülməlidir. Amma yəni, o vaxtı müəllim də bizə heç deməyib ki, bu nədir, niyə belə şey edirsiniz? Yetər ki, eləyin əlimizi alırsın. Yəni, bizə hədir ki, sonradan yəni, sonradan amma universitet tərzindən gələndə, bu karantin bitəndə, artıq bütün səhvlərimizə bizə dedi, necə nə ilə əvəz eləmək olar, necə doldurmaq olar, hamısını göstərdi bizə. Müəllim tam olaraq hörmət eləyib də, çünki o karantində psixolojik olaraq o mandrajda, bir də sizə o da üzməsin ki, bu nədir? Ya, müəllim ümumiyyətlərini bizə demirdi, yəni ki, bu nə fikirdir sən? Yəni, deyirdi, sən elə axtar, axtarışı verə, sonra məsələn, göstərəcəm də düzgün yolu. Yəni, biz həmişə axtarış eləmişik, o bizi yönləndirib, düzəldir, deyib ki, nəyə necə nə lazımdır. Yəni, o işi, o insan bilirdi, o belə baxan kimi deyir ki, hə, burada nə olmalıdır, hansı rəng olmalıdır. Yəni, bizə də hamısını onu öyrədib, başa salıb. Mənim ailəmdə də toxucular vardı, hətta atam, anam ikisi bərabər toxuduqları xatırlayıram, amma mənim qardaşımda asma bronxit problemi olduğu üçün o iplərin tozu çox evə yayılırdı. Yəni, o boğulma prosesini hətta gəldirib çıxarırdı. Bu, sizi incidən bir şey olmayıbdır ki? Bizdə bəzi uşaqlarda var idi akademiyada oxuyan, amma bizdə yox. Bizdə yox. Onlar məsələn, ona görə azad olmuşlar, toxunurdular. Sadəcə layihə ilə məşğul olurdular. Elə olanda, uşaqlarda problem olanda icazə verirlər ki, yəni, bilməsinə ödərsən. Amma bizdə olmayıb, yəni. Daha çox allergiyalı uşaqlardaydı o ilə. Həm də xüsusən xovlu xalçalarda olurdu. Bir növdə var ki, xovlusuz xalçalar. Onlarda, onlar toxuduğu zaman elə problem yaranmaq. Xovlusuz xalçaların ipləri sintetik olurdu ya. Elə bir problem yaratmaq. Xovlu xalçalar sırf iplərdən olmalıdır. Yəni, başqa cür olmayacaq da. Təbii ipdən olmalıdır deyə o yundan da allergiya verildi uşaqlar bəziləri. Sizin heç sərgilərdə iştirakınız olubmu bəs? Əsərlərimiz deyim də, yəni yaratdığınız əsərlərin sərgisi. Olub və xalçalarımızı yenə deyim, sabah qruplarının təşkil edəyi festivallarda, sərgilərdə aparıb göstəriblər, qoyublar bizim işləri, layihələrimizi. Tarix muzeyində də iştirak eləmişdi. Tarix muzeyində də iştirak eləmişdi orada. Bir çox yerlərdə bizə kömək edirdilər ki, akademiya tərəfdən işlərimiz irəli geçsin. Layihəmiz, akademiyanın özündə də orada bizim akademiyanın içində müzey var bizdə. Akademiyanın öz müzeyidir. Yəni, orada da sərgilər keçiriləndə qoyurduq bizim işlərimizi. Həm layihə işlərimiz idi, həm keramika işlərimiz idi. Yəni, bir çox. Semestr ərzində, yəni, dediyimiz kimi, keramik qablar üzərində bizi naxışda öyrətmişdir. Yəni, onları da təqdim edirdik. Sonra, ondan əla dekorativ rəngkarlıq bizim işlərimiz var idi. O işlərimiz də bizim gedib sərgilərə, sonra Rəssamlar İttifaqında da sərgi keçirmişdi Gənclər Günü aid. Orada da bizim dekorativ rəngkarlıq nümunələrimiz apar burada, sərgiyə qoymuşduq. Daha çox layihələrimiz aparılır. Amma daha çox layihələrimiz, yəni bizim xalça layihələrimizi önə çəkmək üçün həmişə işimiz də odur. Ona görə
onlar daha çox bizdə önə çəkilib. Həm də toxuduğumuz xalçalar balaca formatda, toxuduğumuz xalçalarda gedirdi. Onları da kəsib aparmışdılar, yəni. Harada da sərgi olsa aparırdılar. Onların da ayrı eskizi olurdu balaca. Onlarda da çalışırdıq ki, nəsə mənası olsun. Yəni elə belə naxış toxumayaq da öyrənmək üçün də texnikanı öyrənmək üçün. Amma biz yenə də istəyirdik ki, onda da məna olsun. Ya da məsəl üçün böyük layihəmizi götürürdük. Son işimiz elə idi ikimiz də və başqa bizdə oxuyan uşaqlar da öz layihələrini kiçik formasını millimetrovkaya çevirib elə toxuyurduq. Yəni hər şeyini istəyirdik ki, mənası olsun. Kiçildən də bəzi şeylər dəyişdi, bəzi elementlər çıxartmalı olduq. Amma ümumi olaraq, yəni, baxanda bilinir ki, bu, bunun balaca fragmentidir də, yəni, toxumuşduq. O da yəni, çox gözəl görsənir. Sonra bizdə, məsələn, var idi, qarışıq texnikada toxuyan uşaqlarımız var idi. Həm xollu, həm xollusuz bir xalçıda. Yəni, o da çox reliefini görsənir, qəşən görsənir. Yəni, qırağları xollu, ortası xofsuz. Yəni, elə yeniliklər də eləyirdik. Yəni, biz də müəllimlər tərəfindən sərbəst olmuşuq. İstəyiblər ki, yeni nəsli yoxlayaq, toxumaqda olsun, layihənin özündə olsun. Eləmişik, elə şeylər. Biz, sizə əgər bir zaman Azərbaycanın xaricdə sırf bu sahəni tanıtmaq üçün universitetlərə mi deyim, yəni tədris üçün çağırsalar, getməyə fikirləşərsiniz? İstəyərik ki, buranın ən böyük örnəyini siz gəyib göstərəsiniz, tədris eləyəsiniz, tanıdasınız. Xaricdə də onsuz da bu maraq vardı. Onlar da çox bilmirlərdi. Onlar çox yeni gəlir, belə maraqlı gəlir ki, bu nədir, necə şeydir, bunun mənasını. Hamısını gəyib orada təqdim eləmək istəyərik, başlanmaq istəyərik. Azərbaycanı təmsil eləməkdir də bu bir növ. Çünki mədəniyyətini, tarixini, onun içərisində həqiqətən tarix var ona xışlara görə. Yəni, bölgə-bölgə xalçaların, necə deyim, dizülüş forması deyim də, belə yəni dizaynı, uzunluğu, qısalığı, üstündə naxışları heç fərq eləməz. Biz ümumiyyətlə sənətdən, hər hansı bir sahədən danışanda, yəni Azərbaycan haqqında danışanda biz sadəcə bu Araz çayından yuxarı haqqında danışmaq istəmirik də, biz ümumilikdə bütün Azərbaycan haqqında danışmaq istəyirik. Biz buradan salamlayırıq 35 milyonluq bizi izləyən izləyicilərimiz və dünyada bizi izləyən Azərbaycanlıların hamısını salamlayırıq buradan. Demək istəyirəm ki, Təbriz xalçaları da, yəni dünyada çox məşhur tanınan ipək xalçaları var Təbrizin. Şahid olmuşsunuzmu? Heç o naxışlardan işləmişsinizmi siz? Məndə layihəmdə diplom işi üçün Təbriz naxışlarından istifadə eləmişəm, həm də rənglərindən istifadə eləmişəm. Onların fərqi nədir bəs? Özəlliyi daha doğrusu nədir ki, məsələn, baxanda deyirsən ki, bu Təbriz xalçasıdır, naxışlarında fərqi nədir? Təbriz xalçaları daha belə çox nabati naxışlı olur, yəni həndəsi də yox, nabati naxışlı olurlar və dolu olur onların naxışları. Yəni, sıx-sıx belə bağlı. Balaca, böyük nabati naxışlar sıx-sıx şəkildə olur da. Yəni, baxanda çox belə qarışıq bir kompozisiyada onların naxışları, xalçaları. Amma hamısı, yəni, qarmonik şəkildə qurulur və mənalar da var. İpək xalçaların toxunuşu çətin deyilmi? Baxırsan, elə bilirsən, kələyə aiddir. Yəni, belə örtü kimidir. O qədər nazik, o qədər parlaq. Amma bir dənə böyük bir sənət əsər var sanki üzərində. Biz toxumamış özümüz, amma Azər xalçanın bizim elə bir diplom işlər Azər xalçı tərəfindən toxunub. Onun üçün biz diplom işlərimizə toxuma prosesində iştirak üçün sexə getmişdik bir neçə dəfə. Yəni, orada görürdük ki, toxucular ipdən xalçılar toxuyurdular. Yəni, doğrudan çox fərqli görsən, belə parıltılıdır, rəngləri çox başqadır və toxunanda da belə başqa hissi də, yun kimi deyildi, çox fərqlidir. Çox yumuşaq, başqa cəhətdir. Amma biz özümüz onu yoxlamamışıq, toxumamışıq ipək iplərini. Çox da bahadır, həddindən artıq satışı inanılmaz bahadır. Çünki onun alınma prosesi çətindir, bizə onu da başa salıblar ki, bir-bir necə quramadan necə gəlir o. O prosesi də görmüşük, yəni doğrudan da çətin prosesdir, həm də rəngləməsi də fərqlidir onun adi iplərdən. Gəncsiz də, yəni olduqca gəncsiz, yəni həyatın ən yeni, necə deyim, pilləsindəsiz də gələcəyə doğru. Çünki daha universiteti bitirənin 21-22 yaşı olur nəhayətində. Qədim ənənələri qoruyan bir sənəti seçmişsiniz siz. Məsələn, daha əyləncəli, daha dinamik, daha gəlir gətirən, dünyaya daha fərqli açıla bilən sahələr də seçə bilərdiniz. Amma bu sahəni seçmişsiniz. Xoşbəxt siz bu sahənin içində. Əslində, hə, yəni düzdür, o, siz dediyiniz kimi, arada bizə də o fikirlər gəlir ki,
niye görürsün de, yani camat kimi gedərdim, mən yani, 4 il deyim, camat kimi gedərdim, mən riyaziyyat falan oxuyardım, rahat işinle məşğul olardım. Çünki yani, bu sayede çətinlər çoxdur da, həm də yani, insan düşünür ki, yani, mən nəsə eləməliyim ki, qabağa gedim, yani, çox böyük yeniliklər eləmək lazımdır. Onun gibi biraz qorxu var, ama yine de güzel sənətdir, yani, peşman deyiləm seçdiyimi. Mən də peşman deyiləm, mən də qədimdən götürüb naxışları təzə bir şeyler yaratmaq da olar. Yəni, həm adət ənənini qoruyaq. Məncə xalça sənətini qoruyub saxlamaq lazımdır. Çünki çox maraqlı. Gözəldir, çox gözəl sənətdir. Həm də, mənalıdır həm də yəni. Bizim müəllimimiz də, Məhməd Sümən də həmişə deyirik ki, yəni, xalça dili başqadır. Yəni, bir millətin kodudur da xalça. Yəni, o, bir xalçada neler yazmaq olardı naxışlarla. Sən bütün tarixi göstərə bilərsən də, başqa insanları ötürə bilərsən. Ona görə çox maraqlıdır. Yəni, düşünəndə ki, mən naxışlarla nəsə... savaşı, barışı, bir hər hansı bir fikri ifadə edirsiniz. Nəyisə belə ötürə bilərim insanlar, hansısa məlumatı olsun, tarixi bir nəyisə məqamı. Sadəcə naxışları istifadə edərək, yəni çox maraqlıdır. Təkcə naxışlar yox, yəni rənglərin də öz mənaları olur, rənglərin istifadəsi var. Yəni ona görə çox maraqlıdır. Bir gün əsərlərinizi xalça muzeyində görsəz necə həyəcan? Hiss keçirdərsiniz. Çox gözəl şey var. Əslində biz akademiyada Məhməd Hüseyn müəllimin tələbələri olub, iki qız. Onların işləri hansınsa işi səfərimsə muzeydə təqdim olmuşdu. Yəni, deyəsən qalmayıb orada, amma təqdim eləmişdilər muzeydə, bir müddət var idi. Yəni, ona görə mən də istəyərim, yəni, bizim işlər də orada olsa çox maraqlı olur, yəni, xoş bir sual. Bunun üçün nə lazımdır? Yəni, o xalça müzeyində sizin əsərlərinizin qoyulması üçün hansı etaplardan keçməlisiniz? Yoxsa müəyyən bir təcrübə toplandıqdan sonra mı, yəni uzun illər keçir ki, məsələn, bu 50 illik sənətkardır, bunun əsəri buradadır, yoxsa çox qeyri-adi bir əsər yaratsa bu qoyular mı? Yəni, açıq bizdə tam bir məlumatlı deyil bu barədə, amma yəni, hər şey işin özündən qalsa, əgər iş o qədər qeyri-adi yeni bir işdirsə, hansısa sərgidə təqdim olanda buna böyük maraq görürsə, ola bilsin ki, onu daha da qabağa çəkmək üçün muzeydə təqdim edə bilərlər. Yəni, o qızların da əsərləri elə olmuşdu ki, sərgidə təqdim olmuşdu, yer tutmuşdu, başqa ölkələrə, Macaristana yollanmışdı o işlər. Yəni, Nizami Gəncəvi haqqında bəli. İş idi. Çox belədir. Maraqlı naxışlarla rəngləri də, firuzəyi rənglərdən istifadə eləmişdi və o həmin konkursda yer tutmuşdu deyə qoymuşdular. Yəni, sırf daha çox işin özünün asılıdır məncə. Ha, yəni yaratdığın iş, əsər də çox vacibdir. Əgər böyük marağa sahib olursa, yəni o qabağa gedəcək onsuz da fərq yoxdur sən neçə il oxumusan, neçə il bu işlə məşğulsan. Əsas odur, yəni bunu yarada bilmirsən də. Yəni onun asılıdır məncə. Hal-hazırda ailəviz dəstəkləyir də yəqin ki, yəni bu sənətdə maddi gəlir ola, olmayan fərq eləmir. Tutmusuz bu yol, davam elin deyirlər sizə. Əvvəldən çox da incəsənətə istəyirdilər ki, riyaziyyatla nəsə bağlı olsun başqa bir sahədə. Amma sonradan gördülər ki, nəsə alınır. Özləri də görəndə, biz evdə də işləyirik də, yəni o layihələr gətirib evdə də işləyirdik. Özləri də görüb, cənnən də evdə də ona kömək edirdilər, yəni baxırdılar, maraq yaranırdı da. Yoxlamaq da istəyirdilər. Soruşurdular, aa bu naxış nədir, o naxış nədir. Gəlirlər, deyirlər, aa bunu sən çəkmişsən, sən eləmişsən. Gördük ki, həvəsdən. Məndə də, yəni, dedim ki, mam istəməyib də. İncə sənlə məşğul, daha çox belə həkimli ürəyində olub onun. Amma atam elə həmişə, yəni onun özü içində də var deyə, mən bacım da bu sahə üzrə gedir, onun da düzdür, qabiləndir, xalça deyil. Amma yəni biz həmişə dəstəkləyib, istəyib ki, gedə nəsə yaradaq, nəsə yeniləyir, xoşuna gəlir və hələ də dəstəkləyir. Burada da atam sayəsində çıxmışam. Nə gözəldir, əslində ailənin dəstəyini almaq bir sahədə insana özgüvən verir, özgüvənini artırır hətta. Boş vaxtlar... Ay, buyur, boş vaxtlarınızda nə edirsiniz deyəcəkdim. Yəni, bütün günü sənətin içərisində olan adam biraz sakitləşmək istəyəndə nə edir? İncə sənət adamları necə dincəlir?
Bizim için elə incəsənət dincəlmək deməkdir məncə. Yəni incəsənətin fərqli növləri. Mən çalışıram ki, fərqli növlərindən istifadə edeyim. Bir gün rəngkarlıq eləyirəm, bir gün rəsim, bir gün nəsə qolbaq toxuyuram. Yəni belə fərqli-fərqli. Amma həm də musiqi dinləmək çox sakitləşdirir adamı. Əsas musiqi. Biz işləyəndə layihələrimizi işləyəndə müəllimimizə gəlib deyirik ki, sakit musiqi qoşun işləyin. Hə, klassik musiqilər qoşurduq. Yəni insan çox sakitləşdirir. Mənim boş vaxtlarımda musiqi ilə dinləyirəm. İşim odur, musiqini çox sevirəm. Amma məsələn indi musiqi ilə məşğul olmaq istəyirəm. Nə, piyano olsun, gitar olsun öyrənmək istəyirəm. Elə bir planlarım var. Heç ehtiyacınız olmur belə dəli kimi belə musiqi dinləyib bütün o stresi atmaq. Mən eləyirəm. Mən rəqs edirəm musiqi qulaqlarım. Mən onları çox sevirəm. Stresi çıxartmaq üçün çox kömək edir. Fiziksel olaraq da sakitləmə gəlir. Ondan əlavə də mən özü quruyan gil var, bilirsiniz bəlkə polimerin gilini. Onunla nələrsə düzəltməyi xoşdururam, o xoşuma gəlir. Yəni, xalçasından əlavə. Keramikan düzdür, özünü öyrənə bilmədim, vaxtım olmadı akademiyada. Bir baxdım düzdür, naxış falan çəkdiyi üstünə, amma yəni sırf sıfırda necə o qabları yaratmaq lazımdır, hələ ki öyrənə bilmədim. Yəni, onun da kursları var, nə vaxtsa öyrənmək istəyirəm, o da maraqlıdır. Yəni, xalçasından əlavə ona marağımız var, istəyər deyəm. Hər şeydən biraz-biraz bilmək bizə maraqlı gəlir. Yəni, hər hamısı incə sənətdir. Hə, insanın mədəni səviyyəsini daha da qaldırır. Biraz-biraz bilib o işi dalına getmirsiniz. Sizin əsas sabit işiniz var. Həm də istifadə dəyəmək olur. Həm də ki, biz məsəl üçün bir iş yaratdıqda, biz fərqli yerlərdən ilham mənbəyi alırıq, fərqli şeylər öyrənirik. Hər sahədən biz nəsə öyrənirik, riyaziyyat olsun. Məsəl üçün, həndəsə deyilir riyaziyyatdır məsəl üçün. Hər şeydən biraz-biraz öyrənirik, memarlıqdan öyrənirik məsəl üçün. Aydın memarlıq abidələrin özü bizə ilham mənbəyi olur. Yəni, cəmdən işində necə olubsa, elə olur. Mənim öz işimdə, məsələn, qədim bal-bal daşların mən istifadə edəmişim diplom işimdə. Yəni, onlar ilham mənbəyi olmuşdu. Ki, onlar da çox tarixin mühümdürlər də, bir məlumat daşıyırlar, həm öz tarixlər var, öz mənalar var. Yəni, onları istifadə edəmişim öz işimdə. Yəni, çox fərqli, heç düşünmədiyin şeylər ilham mənbəyi olur. Yəni, onları birləşdirmək olur, xalçaçılıqda göstərmək olur. Onlar dərindən axtarış eləyirik. Niyə belə, məsəl üçün... Bu nəyə lazımdır? Nə üçün tikilib, məsəl üçün hansı abidədirsə? Eyni zamanda onun tarixini də öyrənmiş olur. Bizdə həm də, məsələn, o dərs, sabah qrupun öz dərslərində elədik ki, bizə nəsə tapışırıq veriləndə, nəsə eləməyimizi istəyəndə, yəni dibinə qədər getməyimizi istəyirlər. Bu nədir? Bunun nə mənası var? Niyə bu insan bunu yaradıb? Sən niyə bunu istifadə edirsən? Alab rəng olsun, naxışın olsun, bir forması olsun. Bunun nə oxşarlar var? Təbiətdə nədən bunu görüb, bunu görmək, buna oxşar nəyi görüb ilhamlanmaq olar? Hər şey boşuna deyil də, yəni. Bəli, hər şeyin mənasını axtarırdı. Sadəcə rəsim çəkməklə, xalça layihəsi işləməklə durmuyor, yəni hər şeydən öyrənirəm. Sırf yəni, sadəcə mən bu naxışı, yəni ürəyim istəyir, biz yəni çox var eləyirdik ki, ürəyim istədim, mənim qoymuşam da. Deyir olmaz, sən ürəyim istəmək deyir, sən bunun mənasını da, niyə sən bunu qoymuşsan? Yəni onun hamısını biz bir-bir araşdırıb tapırdıq. Başda belə qəribə oldu, çətindir biraz, çünki hər şeydə internet dövrü olsa da hər şey tapma olmurdu. Elə şeylə var ki, çox tarixlidir, çox qədimdir. Yəni, kimi gəlib tapıb soruşasan, kitabxanalarda. Amma sonra axırda alınanda, əlimizdə olanda o məlumat. Yəni, başqa bir hissdir. Başqa hissdir. Yəni, bizim diplom işimizdən var və biz diplomumuza demək o, balıcı kitab hazırlamışıq, albom. Orada dediyimiz kimi hər şey sıfırdan, bütün hər naxışdır, rəngdir, nə qoymuşuqsa, hamısının tarixi, mənasını, niyə istifadə edilmiş, haradan tapmışıq, hər şey var. Yəni, onu biz düzəltdiyimiz prosesdə həqiqətən boğaza yığılırdıq. Yəni, çox bezirdik ki, ay, bu niyədir, nəyə lazımdır, bilirəm də mənim işimdir, mən eləmişəm. Amma indi o hazır əlimdə olandan sonra mən məsələn onu açdım, oxudum, gördüm ki, çox yaxşıdır. O, sizin üçün bir ansiklopediya kimi bir şeydir. Görürsən ki, hər şey mənası vardır. Yəni, özüm belə baxırdım ki, ayda, hə, bu budur, bunun tarixi budur. Çox maraqlıdır, yəni. Çox zəhmət çəkirdi, amma boşuna getməkdir. Heç çox, yəni, zəhmətimiz boşuna getməyib. İnşallah gələcəkdə də çox bu sahədə olsun, hər hansı bir sahədə, yəni siz ilərləyərsiniz və daha yüksək yerlərdə olasınız. Uğurlarınız bol olsun, qızlar. Çox sağ olun, gəldiniz. Təşəkkür edirəm. Vaxtınızın sonuna yetişdik. Yayın bu isti günündə. Gün orta saatində gəldiniz bizə. Çox da xoş gəldiniz. Çox sevindim, sizi tanıdım. Təkrar edirəm. Uğurlarınız bol olsun. Çox sağ olun. Çox sağ olun.
Böyle değerli izleyiciler, bugün de sonuna geldik. Günas TV'den ayrılmayın çünkü sabah yine aynı saatte karşınızda olacak. Helalik.